Dəyərli izləyicilərim, bugün sizə Məşdağıda yola yaxın, ümumi 2 sot yarım torpağın içində yerləşən 3 otaqlı bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, evimizin qiyməti 56.500 manatdır. Real alıcı ev yəsi özü razılaşacaq. Əzizlərim, gördüyünüz kimi həyətdə həyət üçün sanuzel. Beləcə gördüyünüz bir qəşək böyük cam balkonu var evimizin. Buyurun evimizlə tanış olaq. Bura evimizin giriş hissəsidir əzizlərim. Evimiz çox şirin evdir. Bura qonaq otağı, yaşayışlıdır, hər tərəfi cütdaşdır. Bura ailə yataq otağı. Əzizlərim, evimiz cütdaşla inşa olunub. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Bura sanuzel. Bura yenə bir yataq otağı. Burada bizim mətbəximiz, əzizlərim, qeyd etdiyim kimi evimizin qiyməti 56.500 manatdır. Real alıcı üçün qiymətləndirim evi əsas.